Azərbaycanlı deputatların Aşbadakı deputatlara rüşvət verməsi biabırçılığından sonra ağlımıza belə bir fikir gəldi. Kanun üçün rüşvət nədir bilməyən və bu biabırçılıqdan xəbəri olmayan əməkdaşları ölkə vətəndaşlarına belə bir sual verdilər. Sizcə rüşvət almaq yoxsa rüşvət vermək yaxşıdır? Görək, rüşvət bataqlığında yaşayan vətəndaşlarımız bu suala necə cavab veriblər? Siz rüşvət almışsınız? Xeyr. Və vermisiniz? Xeyr. Rüşvət almaq yaxşıdır yoxsa vermək? Heç bilir. Rüşvət almışsınız? Yox, ömrümdə almamışam. Rüşvət almaq yaxşıdır yoxsa? Yox, rüşvət almaq yaxşıdır yoxsa vermək? İkisi məmlə pis şeydir. Xeyr. Rüşvət almaq yaxşıdır yoxsa vermək? Təbii ki, vermək. Təbii ki, vermək. Sağ ol. Buyurun. Rüşvət almaq yaxşıdır yoxsa vermək? Heç biri yaxşı deyil. Amma almaq ona yaxşıdır. Amma almaq ona yaxşıdır. Rüşvət almışsınız? Yox, almamışam. Rüşvət almaq yaxşıdır, vermək. Nə o, nə də bu, heç biri yaxşıdır. Rüşvət almışsın. Nə almışam, nə də vermişəm. Rüşvət vermək yaxşıdır, yoxsa almaq? Heç biri. Amma almaq ona yaxşıdır. Almaq ona yaxşıdır. Rüşvət almışsın. Rüşvət? Bəli. Bak qızım, valla bu sovet quruluşuna rüşvət almayan elə bir kişi tapılmaz. Amma indi daha yox. Rüşvət almaq yaxşıdır yoxsa vermək? Yox, onu nə almaq yaxşıdır deyil. Mən özüm vəkil işləyirəm. Nə almaq, nə vermək. Onu ikisi də cinayət məsuliyyətinə səbəb olur. Ən yaxşı təmiz qazancla dolanmaq yaxşıdır. Rüşvət almışsın. Rüşvət almaq yaxşıdır yoxsa rüşvət vermək? Heç biri yaxşı deyil. Rüşvət almışsınız. Xeyr. Bəs rüşvət vermişsiniz? Rüşvət deməyək. Rüşvət almaq yaxşıdır, yoxsa vermək? Yəqin ki, heç birisi. Rüşvət vermişsiniz? Rüşvət vermək yaxşıdır, yoxsa almaq? Nə vermək, nə almaq? Rüşvət veribsiniz? Olur be. Rüşvət vermək yaxşıdır, yoxsa almaq? Heç birisi. Bu əslində heç birinci deyil. Rüşvət vermişsiniz? Vermişsiniz. Almışsınız? Yox. Rüşvət vermək yaxşıdır ama? Heç biri. Alma. Rüşvət vermişsiniz? Vermişəm. Almışsınız? Almışam. Rüşvət vermək yaxşıdır ama? Heç biri. Rüşvət almışsınız? Mən? Yox. Bəli, vermişsiniz? Bəli. Rüşvət almaq yaxşıdır yoxsa vermək? İkisi də pisdir. Rüşvət vermişsiniz? Heç var. Rüşvət vermək yaxşıdır yoxsa rüşvət almaq? Hər ikisi çox pisdir. Rüşvət vermişsiniz? Rüşvət yox, şirini vermişəm. Rüşvət almışsınız? Belə deyim də, yox. Rüşvət vermək yaxşıdır yoxsa almaq? Valla, məncə hədiyə verib hədiyə almaq yaxşıdır, nəinki rüşvət. Rüşvət vermişsiniz? Mən dövlətdə işləmirəm. Verməmsiniz? Dövlətdə işləmirəm. Rüşvət vermişsiniz? Yox. Və almışsınız? Yox. Rüşvət vermək yaxşıdır yoxsa almaq? Vermək. Rüşvət vermişsiniz? Yox. Almışsınız? Yox. Ay, rüşvət vermək, o qədər. Hə, rüşvət vermək yaxşıdır, almaq. Vermək. Rüşvət vermişsiniz? Yox. Bəs rüşvət almışsınız? Xeyr, mən verməmişəm rüşvət. Rüşvət vermək yaxşıdır, almaq. Heç biri. Sağlam. Sağlam. Rüşvət almışsınız? Mən canım, yox, almamışam. Hə. Rüşvət almaq yaxşıdır yoxsa? Heç biri. Heç biri canım, heç biri yaxşı şey deyil.
Çox sağ olun. Buyurun, minnətdaram sizə.